Özüne alıştırıp qaçan yarım, harda sən gəlim yanında qalım. Bu həsrət yordu, anla məni. Gedişinlə içimə bir yara saldın. Nə dərdidir yaşatdın zülmət mənə. Baxmadan qaçıb ahuzarda qaldım. Sonu sehran olan arzularım var idi. Səni görüb yolun başında qaldım. Naz edib saldın hicranlı qolla məni. Bu dövrü zamanda mən sənsiz qaldım. İstəmişdim qönçə tək təmiz zülfünü. Gəl ki görə bilmədim, fırtınada qaldım. Sanma ki səni düşünməyi bir gün buraxım. Bu halı bir cüman edib dünyada qaldım. Aç qapını, yoxsa giləydən ölərəm. Sızlayan qəlblə sənsizlikdə qaldım.